Uşaqlar, bu gün gedirik sahilə kamp qurmağa. Görək başımıza nə iş gəlir. Sahildə balaca bir çadır quracağıq, balıq ovlamağa çalışacağıq. Təəccüblü gələ bilər, amma mən ətçil oranqutanam. Gəldik, çatdıq sahilə. İsti adamın təpəsini deşir. İndi kameranı sabit bir yerə qoyum, işə başlayım. Uşaqlar, oramdan buramdan tər su kimi gedir. Axır ki çadırımız hazırdır. Gedim dənizə biraz sərinliyim. İstiyə bax, e. Kürdəmirin istisi qələt elir buranın yanında. Gedim hazırlığımı edib balıq ovuna çıxaq. Tilovumuz da hazırdır. Haydi bismillah. Görək qismətimizdə nə var. A few moments later. Uşaqlar, bir saata yaxın gözlədim. Tilovuma düşən şeyə baxın. Belə bəxtim mən. Balıq tuta bilməsək də yumurta tapa bildik. İndi gedib ocaq qalayıb yumurta banan bişirək. Hmm. Bir iki tikə yumurta bana yedim. İndi isə başlayaq sizin mənə rəylərdə yazdıqlarınızı oxumağa. Virtual Nuray yazıb ki: Görüşürəm ay millət. Nuray, gedək meşiyə. Dalın özün bildin. Qazi altdan xətt 323 yazıb ki: Qaqa, adın nədir? Adım Muzcandır, 26 yaşım var, meşə uşağıyam. Uşaqlar, bir yarışma keçirirəm. Videonu bəyənib, takip atıb, yorumlara 3 dostunu etiketləyənlərdən birini seçib ona özəl hədiyyə verəcəm.